Qafqaz Universitetinin rektoru professor Havar Məmmədov universitetə təhsil alan əcnəbi tələbələrlə görüşüb. Rektor tələbələrin tədris və yaşayış şəraiti ilə maraqlanıb. Azərbaycanın multikultural ölkə olduğunu, burada özlərinin rahat aparmalarını diqqətə çatdırıb. Universitet daxilində də müəllim-tələbə münasibətlərinin valideyn-övlad münasibəti qədər yaxın olmasını bildirən rektor hər zaman onları qəbul etməyə, problemlərinin həll olunmasına yardım etməyə hazır olduğunu bildirib. Professor Havar Məmmədov əcnəbi tələbələrin universitetin ictimai həyatında fəal olmalarını tövsiyə edib. Qeyd edib ki, Beynəlxalq Tolerantlıq Günü ilə əlaqəli keçirilən dövlət tədbirində Özbəkistanlı tələbəmizin rəqs etməsi təqdirə layiq haldır. Rektor tələbələrin suallarını cavablandırıb və onların problemlərinin həll olunması üçün prorektorlara tapşırıqlarını verib. Tədrisin təşkilindən və kampusda tələbələr üçün təşkil olunan şəraitdən məmnunluq edən əcnəbi tələbələr professor Havar Məmmədova təşəkkür ediblər. Elnarə İskəndərli, Əsgər Hüseynov, Qafqaz TV. We'll be right back.